Rusiya prezidenti Vladimir Putin Ukraynada xüsusi hərbi əməliyyatı davam etdirmək niyyətində olduğunu açıq şəkildə bəyan etdi. Bunu Böyük Britaniyanın Müdafiə Nazirliyinin Kəşfiyyat Xidməti fevralın 21-də Putinin Federal Məclisə müraciətinə münasibət bildirərkən deyib. O, qərb elitasının prinsipsiz yalanlarını simvolu kimi xarakterizdə etdi və Rusiyanı yeni start müqaviləsindən kənarlaşdırdı. Putin son 6 ayda çıxışlarındakı döyüşkən hədə tonunu davam etdirdi. Lakin hazırda döyüş meydanında çətinliklə üzləşən Rusiyanın vəziyyətdən çıxara biləcək heç bir praktiki tədbir barədə danışmadı. Putin eksistensial mübarizə ilə bağlı ziddiyyətli hekayəsini təqdim etməyə davam edir. Ancaq eyni zamanda Rusiyada hər şeyin qaydasında olduğunu və hər şeyin plana uyğun getdiyini israr edir. Bu, onun hər iki mesajını geri effektiv edir, deyə Britaniya Müdafiə Nazirliyindən bildirilib.